Uşaq gördüm ki, ümidli dudaqlarını ölü ananın göğsünə sürtdi. Bunları elmədi. Mən bunları çəkdim tə cavabı yetişim. Bildiyim mən kiməm? میگم من از من داره فیلم میگیره. کلا شوهر میذاره اینجا رو دوشش. خب میگن این برای چیه؟ میگه که جن. مثل جناب جن با آداری مال تقریبا فکر میکنم حدود 20 سال پیش. Bir oğul yadıma gəlir, yinnə pəsən, izini yetişdirirdi yalın başını. Oturirdi bir büyük daş üstünü, neçə saat ubəyə baxır. Mən kimim? Varamı yoxum. Şayət də var yerdə varamı özümü görməyirəm.